Həmişə olduğu kimi yenə də gözəl bir mənzillə sizin qarşınızdayım. Yerləşir Nərimanovda, Yaşıl Bazarın yanında, yeniçili premium binada, yeni təmirli və təmirdən də sonra yaşayış olmamış gözəl 3 otaqlı mənzildir. Bura mənzilin qonaq otağıdır. Bütün mebel dəstəklə tam olaraq təchiz olunub və dediyim kimi mənzildə bir gün belə yaşayış olmayıb. Qonaq otağının yanında yerləşir mənzilin mətbəxi. Genişliyi yaxşıdır. Buradan mənzilin eyvanına da çıxış var və isti döşəmə ilə təchiz olunub. Bütün məişət texnikaları da hamısı da yerləşdirilib. Buradan deməli yerləşir mənzilin sanitar qovşağı. Mənzildə ümumiyyətlə 2 sanitar qovşaq var. Biri bu ümumi olanda, digəri isə yataq otağının daxilindədir. Əsas yataq otağımız burada yerləşir. Ölçüsü yaxşıdır. Bütün yataq dəsti ilə təchiz olunub görürsünüz və bu hissəsində yataq otağının dolabımız da yığılıb və bayaq qeyd etdiyim kimi daxilində yerləşir.